Vəfat etmiş şəxsin pensiyasını yalnız onun xanımı ola bilər. Dost TV doğru bilinən yanlışlar rubrikasında ailə başçısını itirməyə görə pensiya haqqında yanlış bilinən məlumatların doğrusunu açıqlayıb. Çoxları elə bilir ki, vəfat edən şəxsin pensiyasını yalnız onun xanımı ola bilər. Əslində isə ailə başçısını itirməyə görə pensiyaya vəfat edənin və ya onun həyat yoldaşının kişi və ya qadın olmasından asılı olmayaraq pensiya yaşını tamamlamış yaxud bir və ya ikinci dərəcə əlilliyi olan həyat yoldaşına təyin olunur. Həmçinin vəfat edənin 18 yaşına çatmamış övladlarının, əyana təhsil alan 23 yaşına dək övladlarının, 18 yaşına çatana dək əlilliyi müəyyən olunmuş, 18 yaşından yuxarı əlilliyi olan övladlarının, pensiya yaşına çatmış yaxud birinci və ya ikinci dərəcə əlilliyi olan valideynlərinin də bu pensiyanı almaq hüququ var. Yaşından və əmək qabiliyyətindən asılı olmayaraq, vəfat edənin 8 yaşına dək övladına qulluq etdiyi üçün işləməyən həyat yoldaşına, valideynlərindən birinə, bacı və ya qardaşına, nənə və ya babasına da ailə başçısını itirməyə görə pensiya təyin olunur. Ögey valideyn ögey övladını azı 5 il tərbiyə edib və ya saxlayıbsa, doğma valideynlərlə eyni səviyyədə bu pensiyanı alma hüququna malikdir. Həmçinin ögey övladın doğma övladlarla eyni səviyyədə ailə başçısını itirməyə görə pensiya hüququ var. Eləcə də övladlığa uşaq götürənlərin doğma valideynlərlə, övladlığa götürənlərin isə doğma uşaqlarla eyni səviyyədə bu pensiyanı almaq hüququ var. Pensiya kapitalından istifadə imkanları bir sıra digər ölkələrdə tətbiq olunur. Ötən gün Milli Məclisin müzakirələrində Singapur və ABŞ modelini qeyd etdim. Bu modellər bizim ölkə üçün daha uyğun modellər hesab oluna bilər. Digər ölkələrdə də həmin modelləri öyrənib tətbiq etməyə çalışırlar. Bu sözləri millət vəkili Vüqar Bayramov bildirib. O əlavə edib ki, bu modelin özəlliyi ondan ibarətdir ki, vətəndaş kapitalının bir hissəsini istehlakı üçün istifadə edə bilir. Yəni, vətəndaş 65 yaşı gözləmir. Eyni zamanda kapitalın bir hissəsini 65 yaşa saxlayır. Bu deməkdir ki, misal üçün, vətəndaşın 50.000 manat kapitalı varsa, həmin kapitalın yarısını 65 yaşı tam olmadan xərcləmə imkanına malik olur. Bir məsələni də qeyd edim ki, vətəndaşın nə qədər uzun yaşamağının onun pensiya məbləğinə aidiyyəti olmuş. Pensiya məbləği vətəndaş daha çox yaşadıqca artır. Kapital pensiya məbləği müəyyənləşəndə lazım olur. Bundan sonra kapital anlayışı olmur, çünki pensiya indeksləşdirilərək artırılır. Yəni, vətəndaş nə qədər çox yaşayırsa, onun pensiya məbləği o qədər artır. Hesab edirəm ki, kapitalın bir hissəsinin istehlakı üçün istifadə imkanları yaranmalıdır. Əgər vətəndaşın kredit borcu varsa və ödəməkdə çətinlik çəkirsə, o zaman həmin kapitaldan istifadə edib xərcləri ödəmə imkanı yaradılmalıdır. Özünə məşğulluq proqramı ilə kəndliyə 2 inək verirlər, o da qapıdan girəndən 3 gün sonra ölür. Modern.az xəbər verir ki, bunu Milli Məclisin Regional Məsələlər Komitəsinin sədri Siyavuş Novruzov parlamentin ötən gün keçirilən plenar iclasında müzakirəyə çıxarılan Dövlət Sosial Müdafiə Fondunun 2025-ci il büdcəsi haqqında qanun layihəsinə münasibət bildirərkən deyib. O qeyd edib ki, şəhid ailələri və veteranlara güzəşlərin verilməsi ilə bağlı çoxlu qanunlar, prezidentin fərmanı, İcra hükumətlərinin sərəncamları var. Nazirlik onların hüquq və imtiyazları ilə bağlı məlumatı portalda yerləşdirsə, şəhid ailələri və müharibə veteranları öz hüquqları barədə məlumatı oradan öyrənə bilərlər. Bundan başqa, özünə məşğulluqla bağlı proqram çox yaxşıdır. Amma proqramın həyata keçirilməsi mexanizmində problemlər var. Başqa sahələri deyə bilmərəm, amma kənd təsərrüfatı ilə bağlı şikayətlər çoxdur. Xəstə mal heyvanları insanlara verirlər. O da qapıdan girəndən 3 gün sonra ölür. Onların da bir dəfə almaq şansı var. Kəndliyə 2 inək, ona 1 illik zəmanət verilir. Heç olmasa 3 aylıq da yeməyini verin, çünki kəndli onu ehtiyacdan alır. Eyni zamanda müharibə veteranları ilə bağlı müraciətlər olur. Onlar 50 illik təyinatı almaq üçün müraciət edirlər. Ola bilər, hansısa kompüter aparat onu göstərə bilmir. Əgər qucağında silahla kazarmada yatmamışsansa, bunu dərk edə bilməzsən. 5 dil bilə bilərsən, amma yanında döyüş yoldaşının ölməsi ilə keçirilən psixoloji sarsıntını heç kəs bilə bilməz. Nazir Sahil Babayev isə cavabında qeyd edib ki, elektron şəkildə hər bir şəhid ailəsində olan imtiyazlar var. Bununla bağlı bu şəhidlə də çap olunub. Təqdim olunan heyvanlarla bağlı araşdırılmamış məlumatlar verilməsin. Təqdim olunmuş heyvanlarla bağlı Qida Təhlükəsizliyi Agentliyinin xəstəlik sağlamlıq araşları olur. Araşdırmamış heç kim heç nə deməsin.
Son illər Azpulmat və Monata kimi bank olmayan kredit təşkilatlarına üz tutan insanların sayı artıb. Bu kimi təşkilatların kredit faizləri və şərtləri zaman-zaman vətəndaşlar tərəfindən etirazla qarşılanırdı. Ödənişlərin qaytarılmasında ciddi problemlər yaranırdı. Milli Az xəbər verir ki, artıq məsələyə ciddi nəzarət olunacaq və bank olmayan kredit təşkilatlarının fəaliyyəti bank olmayan kredit təşkilatlarında kredit risklərinin idarə edilməsi qaydası əsasında təşkil olunacaq. Bundan sonra Azpulmat və Monato kimi bank olmayan kredit təşkilatları ən çox 500 manat kredit verə biləcəklər və gündəlik faiz dərəcəsi maksimum 0,3% ola bilər. Yəni 500 manat kredit üçün aylıq 45 manat faiz hesablana bilər, çox yox. Borcun qaytarılma müddəti də 45 gün olacaq. Ən problemli məsələlərdən biri isə gecikdirilmiş borclarla bağlı idi. Bu məsələdə öz həllini tapıb. Gecikdirilmə faizləri və ya dəbə pulu əsas borc qalığı məbləğinə gündəlik tətbiq olunan faiz dərəcəsinin 2 mislindən çox olmamalıdır. Gecikdirmə faizləri və ya dəbə pulu tətbiq edildikdə əsas borc üzrə faizlər 30 gündən artıq hesablanmamalıdır. Kredit üzrə edilməli olan bütün ödənişlərin ümumi məbləği əsas borcun 100%-dən çox olmamalıdır. Azərbaycanda cəmi 1 qəpik sosial sığorta ödənişi olan şəxsə minimum pensiya verilir. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev, Milli Məclisin Əmək və Sosial Siyasət və İqtisadi Siyasət Sənaye və Sahibkarlıq Komitələrinin birgə iclasında gələn ilin büdcə zərfini müzakirə zamanı deyib. Onun sözlərinə görə, vətəndaş heç vaxt işləməyib ya da qeyri-formal işləyibsə, ona pensiya verilməyə bilərdi. Nəticədə 300 min pensiyasız sosial sığorta ödənişləri olmadığından 110 manatdan çox pensiya almayacaqdı. Ancaq sosial sığorta amnistiyası tətbiq olundu. Bu da ən böyük amnistiyalardan biridir və 2025-ci ilədək uzadılmışdı. 2026-cı ildən isə cəmi 1 il sosial sığorta stajı olan şəxsə pensiya veriləcək, bir sözlə 24 il ona hədiyyə ediləcək. Azərbaycanda əhalini sevindirəcək böyük sosial islahat paketi həyata keçiriləcək. Bu paketə bir sıra müavinətlərin artırılması da daxildir. Bu barədə Milli Məclisin Əmək və Sosial Siyasət və İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitələrinin bilgi iclasında danışılıb. İclasda çıxış edən deputat Əli Məsimli bildirib ki, müharibə veteranlarına verilən 80 manat müavinət artırılmalıdır. Bu xeyli dərəcədə böyük gözlənti yaradıb. Hesab edirəm ki, bu istiqamətdə addımın atılması böyük məmnunluq yaradacaq. Qeyd edək ki, 2022-ci ilin yanvarın 1-dən etibarən Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak etmiş şəxslərə müharibə veteranı adının verilməsi ilə bağlı tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 29 dekabr 2021-ci il tarixli 3088 nömrəli sərəncamına əsasən 2020-ci il sentyabrın 27-sindən noyabrın 10-una dək olan dövrdə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak etmiş şəxslərə müharibə veteranı adının və Azərbaycan Respublikasının müharibə veteranı vəsiqəsinin verilməsi, habelə müharibə veteranlarına Azərbaycan Respublikası Prezidentinin təqaüdünün təyin edilməsi və ödənilməsi şamil edilir. Bu məbləğ hazırda 80 manat təşkil edir.